Tanınmış teatr ve kino aktyoru, Gəncə Dövlət Dram Teatrında ve Gəncə Dövlət Nizami Poeziya Teatrında uzun müddət çalışmış əməkdar artist, Prezident mükafatçısı Əlican Əzizov vəfat edib. Biqaz Modernaza istinadən xəbər verir ki, bu barədə sənətkarın sənət yoldaşları məlumat yayıblar. Əlican Əzizov Azərbaycan filmin istehsalı olan Süd dişinin ağrısı, Dairə, Şahid Qız filmlerinde çekilib. Allah rahmet eylesin.